Bariz qeyd elədi ki, bəli, Ukraynada nəinki hərbiçilər, adi vətəndaşlar, hətta xarici ölkə vətəndaşları, hətta bəzən jurnalistlər də təbii ki, atəşə tutulur, mübarizənin özünün də dəfələrlə başına gəlib və bu dəfə Fransanın France 24 telekanalının çəkiliş qrupu Donetsk vilayətində atəşə tutulub. Hadisə jurnalistlərin Ukraynalı xilas edicilərin fəaliyyəti haqqında sujeti lentə alması zamanı baş verib. Ukrayna Fövqəladə Hallar Xidmətinin yaydığı məlumata görə su götürməyə gələn Ukraynalılar da atəş altına düşüblər. Qurumun yaydığı məlumatda qeyd edilir ki, fransızlar partlayışın görüntülərini sujetdən kəsməyiblər. Ona görə də siz Donetsk vilayətinin xilas edicilərinin hər gün hansı şəraitdə işləməli olduğunu görə bilərsiniz, deyə nazirliyin məlumatında deyilir. Baxaq görüntülərə. Pourquoi il a tout coupé? Si quelqu'un se trouve dans les couloirs ou les appartements, descendez ici. Les bombardements s'intensifient.